Məhəllədə voleybol oynayırız. Komandanızda bir adam var ki, hər gün bir cür oynayır. Bir gün çox yaxşı, bir gün çox pis. Yaxşı oynayanda tərifləyirsiniz, daha da yaxşı oynayır. Pis oynayanda söyürsünüz, daha da pis oynayır. Və yaxşı oynaması üçün ətrafda başqa adamlar olmalıdır. Fərq etmir, həmin adamlar sizin komandanı dəstəkləyir, yoxsa başqa komanda. Həmin adam üçün yalnız stimul yaradacaq hiss lazımdır. Qələbə hissi, sevinc hissi, xoşbəylik hissi, intiqam hissi, kədər hissi, məyusluq hissi və ya uduzmaq hissi. Həmin o adam kimi hissi ilə futbol oynayan bir adamdan danışacaq bu videoda. Qarşınızda hər şey duyğuları ilə edən, duyğuları ilə futbol oynayan adam Richard Almeida. Tam adı Richard Almeida de Oliveira, 20 Mart 1989-cu ildə Braziliyanın São Paulo şəhərində doğuldu. Richard, Santo André'nin B komandasında futbolçu kariyerasına başlamışdı. 19 yaşında, 2009-un yanvar ayında isə Santo André'nin əsas komandasına cəlb olundu. Richard mərkəzdə əsasən top paylamağı sevən, meydanı yaxşı görən, lazım olanda gol vurub, lazım olanda pas ötürən, həm mərkəzdə, həm solda, həm də dayaq yarım müdafiəçisi mövqeyində oynaya bilən çox unikal oyuncudur. Santo André arada Almeida'nın inkişaf etməsi üçün onu São Paulo'nun digər təmsilçisi Palestra'ya göndərir. Dekabrın 1-də Santo André'ye qayıdanda isə Almeida daha istəkli, daha gücliydi və uşaqlıqdan oynadığı bu komandanın formasını giyinəcəyi günü səbirsizliklə gözləyirdi. 9 mayda Santo André forması ilə Braziliya Serie B-sinin ilk turunda ilk professional maçından çıxdı Richard. Uşaqlıqdan çıxış etdiyi bu komandanın formasını geyinmək artıq ona da qismət olmuşdu. Amma o burada möhkəmlənə bilmədi və heyətdən kənarda qalmağa başladı. Artıq bəlkə də ayrılıq zamanı gəlmişdi və o Portuqaliya 2-ci divizyon təmsilçisi Gil Vicente-yə icarəyə göndərilirdi. Hadisələrdən 2 ay sonra Portuqaliyada yeni mövsüm başlayır, Richard isə oyunlarda iştirak etməyə başlayırdı. Maçlara əsasən əsas heyətdə başlayırdı və bunun əsas səbəbi də onun sadəliyi sevməsi ilə bağlı idi. Top onun ayağında olarkən ondan çox nadir hallarda bəsit səhvlər görə bilərsiniz. Çünki o əsasən topu ən yaxında olan yoldaşlarına ötürdüyü kimi bəzən də cərimə meydançası həndəvərlərinə ideal pas verən oyunçudur. Belə olan halda da baş məşqçilər bu cür oyunçuları hər zaman komandada istəyirlər. Oynadığı yarım mövsümdə çox yaxşı çıxış edir. Meydana əsasən əsas heyətdə çıxır və sona qədər meydanda qalırdı. Amma o çox istədiyi ilk qolu hələ də vura bilməmişdi. Nəhayət ilk qolunu da 13-cü turda Penafiyələ qarşı oynanılan maçda vurdu və qol vurmaq hissini də dadmış oldu. Bu hiss ona elə ləzzət etmişdi ki, 15 və 16-cı turlarda da meydana sonradan daxil olsa da öz arzusuna çatmaq üçün əlindən gələni etmiş və qollarını vurmuşdu. Hələ 16-cı turda 90+2-ci dəqiqədə vurduğu qolla komandasını məğlubiyyətdən xilas etmişdi. Beləcə davam edən Gil Vicente karyerasında komanda Portuqaliya 2-ci divizyonda çempion olur və Richard ilk kubokunu qazanırdı. 30 turlu Portuqaliya çempionatında keçirdiyi ilk mövsümdə 28 oyunda meydanda olmuş, 6 qol vurub üstünə üstlük ilk kubokunu qazanmışdı. Bəlkə də həmin an ondan xoşbəxti yox idi. Növbəti mövsüm Gil Vicente əsas liqada oynayacaqdı və bu Richard üçün çox böyük təcrübə idi. Yeni mövsüm başlayandan sonra məşqçisi onu bəzən sol, bəzən mərkəz, bəzən isə dayaq yarım müdafiəçi mövqeyində sınayırdı. Amma sanki onun oyun stilinə ən uyğun zona məhz ingilislər demişkən central midfielder, yəni mərkəz yarım müdafiəçisi idi. Bu çətin mövsümdə liqa maçlarında 29 oyunda meydanda olarkən cəmi bir oyunda istirahat etmişdi və komanda liqada 9-cu olmuşdu. Ümumilikdə isə 37 rəsmi oyuna çıxmış, bu maçlarda 2 asist etmişdi. Bütün Gil Vicente karyerasındakı 2 il ərzində isə 5234 dəqiqə meydanda olub, bu maçlarda 6 gol, 2 asist edib, 1 də kubok qazanıb, icarə müddətinin bitdiyi üçün də komandadan ayrılmaq məcburiyyətində qalırdı. Qarabağ futbol klubunun skautlarının güclü işlədiyi və komandanın mükəmməl transferlər etdiyi vaxtlarda onlar Richard'ı da transfer etmək istəyirdilər. Portuqaliya çempionatını da yaxından izləyən skautlar Richard'ın necə oyunçu olduğunu görmüş və onun gələcəkdə Qarabağa çox xeyir verəcəyini hiss etmişdilər. Beləliklə, iyulun 1-i 2012-ci ildə Almeida Qarabağa 1 milyon 28 min avroya transfer olurdu. Bir reportajda Richard Almeida Azərbaycana gəlməyini belə xatırlayırdı. O dönəm Azərbaycandan təklif gəldiyi də
Mən təklifi münasib saysam da, ailəm mənə qarşı çıxmışdı. Çünki Azərbaycanla Ermənistan arasında müharibə var idi və onlar Azərbaycanda təhlükədə ola biləcəyimi düşünürdülər. Amma mən fikrimdə ciddi idim və Azərbaycana getmək istəyirdim. Sonda ailəmi də razı sala bildim və Qarabağa transfer oldum. Yenə də öz duyğuları ilə hərəkət etmiş və Azərbaycanda xoşbəxt olacağını hiss etmişdi Almeyda. Qarabağ futbol klubu ilə çıxdığı ilk mövsümdə Azərbaycan Premier Liqasında əsas liqada 21 oyuna çıxmış və o vaxtların qaydaları ilə də playoffda da 9 oyuna çıxıb ümumilikdə 13 gol vurmuşdu. Qarabağ liqada Neftçidən sonra ikinci yeri tutmuşdu. Bu çətin mövsümdə Almeyda da Qarabağın bombardiri olmuşdu. Bu arada Qarabağ qış transfer pəncərəsində Braziliyalı Reynaldo'nu transfer etmişdi və bundan ən çox sevinən Almeyda olmuşdu. Çünki Almeyda özü də Braziliyalı idi. Almeyda ilə Reynaldo'nun tandemi gələcəkdə komandaya çox xeyir verəcəkdi. Yeni mövsüm başlayanda artıq Qarabağ çox iddialı idi. Onlar Mersin idman yurdundan İbrahim Şeyci, Hollandiyadan Leo Joycu və Olympiakos'dan Çumbinyo'nu transfer etmişdi. Qurban Qurbanovun komandası mövsümə çox iddialı başlayır və Avroliqada playoffa qədər bütün rəqiblərini udaraq gəlir. Amma playoffda Almanya komandası Eintracht Frankfurt'a uduzurdu. Avropada mövsümü bitirən Qarabağ artıq bütün diqqətini Azərbaycan Premier Liqasına vermişdi və əsas hədəf çempion olmaq idi. Richardın da mükəmməl oyunu ilə həmin mövsüm Azərbaycan çempion olurdu Qarabağ. Sonda liqada bombardir Richardın həmbətəni Reynaldo olurdu ki, doğrudan Almeyda-Reynaldo ikilisi mükəmməl oyun göstərirdi. Almeyda isə həmin mövsüm 35 oyuna 8 gol vururdu. Artıq o Qarabağda ikinci ilini başa vurmuş və yavaş-yavaş buraya da öyrəşmişdi. Azərbaycanda insanlar çox yaxşıdır. Nəyəsə ehtiyac olduqda o dəqiqə yanında olurlar. Sənə kömək etməyə çalışırlar, deyirdi Almeyda. Artıq Azərbaycana, Azərbaycan da ona öyrəşmişdi. İstənilən futboldan başı çıxan adam onun səmiyyətinə inanır, ona dəstək vermədən heç bir zaman çəkinmirdi. Almeyda da bu dəstəyi gördüyücə daha da öz üzərində çalışır və bütün azərkeşlərin etimadını doğrultmağa çalışırdı. 2014-2015 mövsümündə Qarabağ artıq mükəmməlləşmiş heyəti ilə xaliqələr yaradır və Avroliqanın qrupuna düşürdü. Bu həm də Almeydanın ilk dəfə Avropada qruplarda oynayacağı anlamına gəlirdi. Komandanın uğurlu transfer siyasəti öz bəhrəsini vermiş və Qarabağlıları bütün dünyaya yaymağa başlamışdı. Hər iki cəbhədə işlər yaxşı gedirdi. Həm Avroliqada, həm də Premier Liqada. Richard da öz oyununu oynayır, bacardığı qədər komandaya xeyir verirdi. Dekabr ayında Avroliqada sonuncu oyun günü gəlib çatmışdı və rəqib İtaliyan nəhəngi Inter idi. İtaliya nəhənginə qarşı əla oynadı Almeyda. Stadiondakı əla abu hava sayəsində sanki o heç yorulduğunu hiss etmir, maçın sonuna qədər o istədiyi qolu vurmağa can atırdı. Nəhayət 90 plus üstə həmin an gəldi. Ansiya qolli pası verdi, Rikaşetlə top bir anda Almeydanın üzərinə gəldi. Sanki o topun gələcəyini gözləmirdi. Amma o qolu vurmalı idi. Qaça-qaça topa yaxınlaşdı, yıxılmağına çox az qalmış topa zərbə endirdi, top dığırlana-dığırlana qapıya getdi. Qarabağ qolu vurdu, azərkeşlər komandanın növbəti məhliyyə çıxdığını düşündü, bütün klub sevinməyə künc bayrağının yanına getdi. Tam da Almeyda bu qədər hissi bir arada görmüş və bu anı sona qədər unutmayacağını düşünmüş. Amma hakim bayrağını qaldırır, lazımsızca bir qərar verir, Almeydan qolunu saymırdı. Tam da bu qədər yaxşı hiss bir araya gəlmişkən, hamısının yerini bütün pis hisslər tutur, Richard bəlkə də futbol kariyerasındakı ən böyük zərbəni alırdı. Belə adamlar tez formaya girirlər. Amma formadan çıxdıqlarında onlara əvvəlki hallarını qaytarmaq çox çətin olur. Almeyda da belə oldu və həmin mövsüm bu hadisələri görə çıxdığı 44 maçda ikisi penaldan olmaqla cəmi 3 gol vurdu. Komandanın sonunda yenə çempion olmasına baxmayaraq, Almeydanın sanki hələ də beynində onlar qalmışdı. Hər şey bitmiş, heç nə əvvəlki kimi olmayacaq. Qurban Qurbanov futbolçu psixologiyasını yaxşı anlayan və onları hər zaman çətin vəziyyətdən çıxarmaq yaxşı bilən məşqçidir. Onun sayəsində bəlkə də Almeyda yavaş-yavaş əvvəlki halına qayıdır və hakimin ədalətsizliyini unutmağa başlayırdı. Ona ən böyük kömək olan digər faktor isə yeni doğulan qızı idi. Almeyda ailəsinə çox bağlı insandır. Instagram hesabına baxsaz, demək olar bütün şəkilləri ailəsi ilə birlikdədir. Qızının doğulmağı onun sınmamasına və ayaqda durmasına ən böyük kömək oldu. Qarabağ isə yenə öz ampulasında idi. Həm Avroliqada, həm də çempionatda növbəti uğurlarını sıraylayırdı. Artıq Almeyda da özünə gəlmiş, azərkeşlərin dəstəyi ilə də yenə əvvəlki kimi qollar vurub komandaya kömək etməyə başlamışdı. O vaxtlarda artıq Ağdam klubunda əsas hədəf Çempionlar Liqasının qrupuna düşmək idi və oyunçularda da əsas stimul mənbəyi bu idi. Onsuz da Çempionlar Liqasında oynamaq hər bir oyuncunun arzusudur və Richard Almeyda'ya da
Bu stimul lazım idi ki tam hazırlaşsın. Həm də 2017-ci ildə AFFA Almeida milliləşdirir və Braziliyalı oyunçu artıq Azərbaycan vətəndaşı olurdu. Bu o demək idi ki, artıq Richard millimizin də şərəfini qoruya biləcəkdi. Uğurdu mövsümlərdən sonra sıra 2017-2018 mövsümünə çatmışdı və klub bu mövsüm artıq tarixində ilk dəfə Çempionlar Liqasının playoffunda idi. Klubu buralara qədər daşıyan oyunçular arasında Almeida da var idi. Klub nağıl kimi tarix yazır və playoffda Kopenhageni məğlub edib qruplara düşürdü. Artıq dünyanın bütün komandaları da Azərbaycan təmsilçisinin oyuncuları ilə yaxından maraqlanırdı. Bu Richard üçün də şans idi. Komanda Çempionlar Liqası qrupunda çox çətin Chelsea, Atletico və Roma ilə eyni qrupa düşdü. Komanda Atletico kimi güclü komandadan İşi xal qoparda bilir və qrupu belə başa vururdu. Sanki artıq Almeida üçün də yeni macera vaxtı idi, çünki o Azərbaycanda əldə edə biləcəyi hər şeyi artıq əldə etmişdi. Beləliklə o, yeni maceralar üçün Qazaxıstan Astana klubuna transfer olur. Sanki hər yerdə atmosferin eyni olacağını gözləyirdi. Azərbaycana elə öyrəşmişdi ki, oradakı abu havanı, Azərkeş sevgisini Qazaxıstanda göyməyəndə bir qədər üzülmüş, məyus olmuşdu bəlkə də. Yarım il Astanada oynayandan sonra daha qalmaq istəmədi və yenidən öyrəşdiyi, sevdiyi, ona çox sevinc yaşatmış ölkəyə Azərbaycana qayıtdı. İcarə müddəti 1 illik olduğu üçün burada çox qala bilməzdi. Qarabağdan yenidən ayrılmaq məcburiyyətində idi və bəlkə də bir daha qayıtmayacaq. Çünki artıq yaşı da irəliləmiş və artıq 31 yaşı olacaqdı. Belə də bəlkə də karyerasına son verəcəyi yerə Birləşmiş Ərəb Əmirliklərin Banyas klubuna transfer olur Richard. Banyasda 7 maça çıxdı və bir gol vurdu. Artıq burada da vəzifəsini yerinə yetirmişdi. Və tam da klubsuz qalacağı vaxtda keçmişdə komanda yoldaşı olan Rəşad Sadıqov onu Zirəyə dəvət etdi. Almeida təklifi qəbul etdi və bəlkə də ən düzgünü də bu idi. Azərbaycanı sevdiyi kimi onun ailəsi də bu ölkəni çox sevirdi və karyerasını burada bitirməyin daha düzgün olacağını düşünürdü Richard. Zirədə Rəşad Sadıqovun köməkçisi və meydanda əsas söz sahibi kimi oynadı. Burada oynadığı 23 oyunda 2 dənə də asist etdi və Zirəyə liqada ilk 4-lüyə düşməyə yardımcı oldu. Amma sanki yenə də nəsə çatmırdı. Zirə də onu qane etmirdi. Əvvəlki günlər üçün çox darıxmışdı. Belə də son 2 ilini unudub yenidən Qarabağa gəlir Almeida. Yenidən o hissləri yaşamağa, yenidən o anları hiss etməyə. Qurban Qurbanovun yeni nəsil Qarabağda onun kimi əvvəlki oyunçulara ehtiyacı var və Almeida da bu yolda ona sevə-sevə kömək edəcək. O çox sevdiyi azərkeşlərinə, azərkeşlər də çox sevdiyi Almeida'ya yenidən qovuşdu və artıq ona sadəcə bir şey lazımdı. Yeni stimul, yeni hədəf və yeni hisslər. Bunların hamısı yenidən reallaşacaq, Richard. Sən...